Annyeonghaseyo, Çağla Necim'də. Kanalıma xoş gəlmisiniz. Bugün sual cavab videosu çəkməyə qərar verdim. Çox sayılı istəklərə dayanaraq dedim ki, sual cavab çəkim. Özüm sualları hazırladım təbii ki. Takipçilərim sual verəcək qədər çox deyil hələ ki. Bundan sonra sizin verdiyiniz suallarla videolar çəkmək istəyirəm. Əgər siz də istəyirsinizsə kanalıma abunə olun, zili açın, yorum yazın. YouTube'a başlamaq mənə ilham verdi, içerik ürətməyimə. Çox sevdiyim YouTuberlar var idi və mən baxıb deyirdim ki, mən də belə olmaq istəyirəm, mən də YouTube çəkmək istəyirəm. Amma həmişə deyirdim, Koreya gedəndə eləyərəm, başqa ölkəyə gəzməyə gedəndə açaram YouTube kanalı. Amma qərar verdim ki, burada da eləyə bilərəm. Yəni yaşadığım ölkədə indi bu dəqiqə açsam, heç bir şey dəyişməyəcək, yenə mən YouTube'a başlamış olacağam. Ona görə də tez açmağa qərar verdim və YouTube'a bu formada başladım. Mənə ilham verən də bir çox YouTuber oldu bu şeydə. Gedib ilk videolarına falan baxdım ki, YouTube'a necə başlayıblar, hansı videolarla başlayıblar. Elə ilham alıb YouTube'a başladım. Koreyalılarla son bayramı keçirdiyim videodur. Çünki o həm çox əyləndiğim bir gün idi. Əslində çox əyləndiğim gün videolar var, amma ən əyləndiğimi göstərə bildiyim video məncə odur. Koreyanı necə tanıdığımı, danışdığım videoydu. Çünki şəhərdə çəkməyə qərar verdim. Çıxdım, yer tapa bilmirdim, insanlar çox idi, tək idim. Yəni bilmirdim ha tərəfə qoyum kameranı ki, insanlar baxmasın, diqqət çəkməyim. Çox stres olmuşdum həmin günü, amma sakitləşdirdim özümü. Həm də axşam idi deyə dedim ki, hava qaralır, nişanə sən bunu çəkməlisən. Ona görə o videoda çox zorlanmışdım, dəhşət zorlanmışdım. Yeni denədiyim içerik türündən məni şaşırtacaq dərəcədə başarılı olan dans shorts videolarımdır. Çünki mən yaxşı dans etdiyimi düşünmədiyim videoları hələ belə yəni aktiflik olsun deyə paylaşıram və o videolar çox tutdu. Bir 2 dənə olmalıdır sanırım. O videolar çox tutdu və çox izləndi. Mən də oldum ki, niyə bu qədər izləndi bu videolar falan oldum. Yəni o 2 videodur. İçerik olaraq dans videolar. Gec video atmağımdır. Hətta bir YouTube'a təzə başlayan vaxtı 3 ay video atmadım və kanalım aktifliyi öldü. Mənim kimi insanlar, K-pop fanları, Koreya sevənlər, K-drama sevənlər, ondan sonra gəzməyi sevən gənclər, əsas özün gənc hiss edən insanlar daha doğrusu, yəni bu yaşla əlaqəli deyil. Əsas hədəf kitləm olardı. Ümid edirəm o formada kitlə sahibi olaram YouTube'da. Bir takipçim, bilməm mənə takip edir ya yox, biri mənə yazmışdı ki, Yunan tanrısı Helenə oxşuyursan. Və mən onu araşdırmışdım, dəhşət bir şey. Həmin vaxtda çox şaşırmışdım. Ümumiyyətlə, bütün takipçilərim olsun, videomu izləyib yorum yazan insanlar olsun, aldığım bütün etkileşimlər məni həyəcanlandırır və heç birini unuda bilmirəm. Hamısı belə ağlımda qalır. Elə bir şey olmuşdu əslində, bir takipçi mənə yazmışdı, bir videom var idi, onu paylaşdım və heç aktivlik olmadı və biri mənə yorumlarda yazdı ki, bu videonun adını dəyişsən və daha necə eləyəcəyimi öyrətdi də, necə adları dəyişəcəyimi, nə qoyacağımı, yəni o olmuşdu, ondan sonra videonun adını dəyişdim və həqiqətən də aktivlik əldə etdim həmin videodan. 2 gündür paylaşıb heç bir hərəkət olmayan video adını dəyişəndən sonra izlənməyə başladı. Yəni qısaca belə başa sala bilərəm. Yəni o tərəfdən indi isimlər seçəndə həmin takipçimin yorumunu düşünüb ona görə qərar verirəm videolarımın isimlərinə. İnsanların kanalımı necə tanımasını istəyərdim. İnsanların mənim kanalımı daha çox əyləncəli,
tam mənim stilim deyə biləcəyi bir kanal olaraq tanımasını istəyərdim. Təbii ki, bütün mən bu YouTube'a başlayanda ilk düşüncəm şey idi. Bu kanalı heç kim izləməsə də, paylaşdığım videoları heç kim izləməsə də mən bu işi sonuna qədər eləyəcəm. İzləyənə qədər, tutana qədər davam eləyəcəm və çox videoda da mən bunu paylaşıram, amma böyük ehtimal izlənməyəcək. İzlənməsə də paylaşacağam düşüncəsini edirəm. Yəni bu çox vaxt ağlımda olan bir şeydir. Kore'ye geçsem böyük ehtimal ilk videom Itaewon havalimanında yere çöküp ağladığım videolar. Çünkü yani başka bir şey düşünebilmirəm. Yani Kore'ye ilk satıp ilk oradaki videomu paylaşacağımsa, yani ilk sattığım videomu paylaşmağı düşünürəm. Yoxsa mən oraya çatım, heç nə çəkməyim, gedim otelə hazırlaşım, çıxım, gündəlik bir plan qurum, gedim orada videoya başlayım. Elə bir şey eləyəmərəm təbii ki. Hətta evdən çıxdığım ilk andan kameranı tutaram ki, mən Kore'yə gedirəm. Ne bileyim, bu mənim bavulumdur, bu mənim biletimdir. Bu formada yəni videoya başlayaram. Böyük ehtimal Kore'yə də geçsəm belə eləyərəm. Təbii ki, amma gəzməli bir yerdən söhbət gedirsə, Kore'yə gedəndə ilk harda gəzməli bir yerdə videonu açarsan və ya Kore'yə gedəndə ilk hara gedərsən sualı olsaydı, buna cavabım başqa olardı təbii ki. Hayran olduğum insanlar məni izləyib yorum yazsaydı, heç nə deyə bilməzdim böyük ehtimal. Çünki mən o hayran olduğum, yəni BTS sayəsində YouTube'a daha da marağım olub. Yəni bir nöqtədə BTS'dən güzel YouTube'a başlamışam. Çünkü öncəliklə BTS mənim kanalımı izləsəydi şey olaraq düşünərdim bunu. Bütün zəhmətimin qarşılığını aldım. Yəni bu qədər mənə bəsdir falan. Yox, davam edərdim amma əsl mükafatımı almış saylardım və YouTube'dan ondan sonra qazanacağım heç bir pul, alacağım heç bir baxış və ya heç bir etkiləşim məni o qədər də wow eləməzdi. Amma yenə də YouTube'daki ilk videomun çox profesional olduğunu düşünürəm. Çox əyləncəli olduğunu düşünürəm. Çünki bilmirəm, o videomu çox sevirəm. Yəni ilk videomu bəzən açıb izləyirəm və məncə çox əyləncəlidir. Editi olsun falan, alt yazısı olsun, alt yazısı falan dəhşət. Yəni Google'dan çevirilmişəm, hamısı böyük ehtimalla səhvdir bir çox alt yazıdakı cümlələr. Amma məncə əyləncəli, çox həvəslə başladığım videoydu o. Niye kanalımda Korece üstünlüğü verirəm alt yazılarda falan? Çünkü mən Korece öyrənirəm. Alt yazı yazmaq belə özü bir Korece praktikdir mənim üçün. Öyrənməyimi daha rahatlaşdırır. Həm də ki, bilmirəm, Koreceni çox sevirəm. Məncə çox gözəl səslənir və Korece danışmaq mənim üçün çox əyləncəli bir şeydir. Sanki unutduğum bir şeyi təzədən xatırlayıram da onu təzədən danışırmış kimi həyəcanlanıram. Bilmirəm niyə belədir. BT21 mağazasına getmişdim. O videom izlənmədi. O çox üzdü məni. Çünki o video çox məncə tatlı videodur. Mənim üçün çox əyləncəli idi həmin gün. O videom biraz daha çox izlənə bilərdi. Çünki maraqlıydı. Ola bilsin hardasa səhv elədiyim üçün çox da insanların diqqətini çəkmədi təbii ki. Uzun süre video atmadım. 3 ay qədər. Yəni həmin vaxtı aktivliyim öldü və ən böyük səhvim odur demək olar ki, YouTube'da. Ondan əlavə də səhvlərim var, amma balaca səhvlərdir və mənim YouTube karyerimə çox da təsir elədiyini düşünmürəm. Ondan əlavə sadəcə aktiv olmamağımdır. Yəni çox video çəksəm də onları editləməyə vaxt tapmamağım mənim üçün böyük səhvdir. Sual və cavablarım bu qədər idi. Ümid edirəm çox saçmalamamışam. Çünki nəyə cavab verdiyimi şu an xatırlamıram. Buraya qədər izlədinizsə videomu bəyənməyi unutmayın. Başqa da suallarınız varsa yorumlarda yazın. Mən hamınıza cavab verirəm.
maraqlı suallarınız varsa, ağlınızda sual işarəsi olaraq qalan cavablar varsa ki, bu niyə belə cavab verdi, mən bunu anlamadım dediyiniz bir şey varsa yorumlara yazın. Bye bye.